Mətbəximizin sevilən təamlarından olan yarpaq dolması içliyin müxtəlif bitki yarpaqlarına bükülməsi ilə hazırlanır. Bunun üçün əsasən üzüm yarpağından, eyni zamanda tut yarpağı, bağa yarpağı, pip, turşəng, başqa adla desək quzu qulağı, ağ tut, əvəli, cökə, heyva, kələm yarpağından istifadə olunur. Yarpaq dolmasını hazırlamaq üçün qoyun və ya mal əti soğanla birlikdə ət çəkən maşından keçirilir. Ət yağsız olduqda ona quyruq və ya kərəyağı əlavə olunur. Düyü, duz, istiot, narın doğranmış göyərti, sarı kök, darçın əlavə olunmaqla içlik düzəldilir. Sonralar dolmanın müxtəlif hükümlərdən hazırlanması onun bir çox çeşidinin yaranmasına səbəb olub. Bayram və mərasim üçün bişirilən yarpaq dolması bir qayda olaraq 10-12 ədəd olmaqla sapa düzülür. Bişirilib bir adamlıq boşqablara çəkilir. Süfrəyə adi qatıq və ya sarımsaq qatıqla birlikdə verilir. Bəzi bölgələrdə isə dolma sirkə şirə ilə yeyilir. Müqəşşərli dolmanın içliyi isə döyülmüş ətə noxud, yəni müqəşşər qatmaqla hazırlanır. Dolma haqqında dəqiq tarixi məlumat az olsa da, Türk-Azərbaycan mətbəxinin əsas yeməklərindən biridir. Bunu ən azından dolmanın adı sübut edir. Sonralar dolma Osmanlı İmperiyası vasitəsilə başqa xalqların mətbəxinə daxil olub. Ət istifadə etmədən bişirilən növü dəli dolma və ya yalancı dolma adlanır. Çox təəssüf ki, bugün özəl günlərimizdə milli yeməklərdən çox əcnəbi xalqlara məxsus yeməklərə üstünlük veririk. Unutmayaq ki, müasir zamanda milli mətbəx ənənələrimizi qorumaq, öyrənmək, öyrətmək, nəsildən nəsilə ötürmək deməkdir. Dolma hazırlama və təqdim etmə üsulu UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına Azərbaycan ənənəsi kimi daxil edilib. Aynur Arslan, Səhər Çağı.